cənazədə iştirak eləmək. Cənazə iştirak etmək böyük savabdır, müsəlman haqlarındandır. Bir də görsən, adətən bəzi qardaşlarda həmişə yox, şükür Allah, həmişə deyil, lakin bəzi hallarda üzücüdür. Namaza hamısı gəlir cənazə namazına. Bastıranda 5-10 nəfər qalır. Bu doğru deyil, qardaşım. Mənzərə yaxşı görsənmir də, nə olur, dəfin də o qədər adam iştirak eləsin. Çünki yarısı iştirak eləsin də. Haqlardandır, qardaşım. Elə hamı getsin, cənazə qalsın ortada. Doğru deyil axı. Üzrün yoxdursa, gedədə bir işin yoxdursa, bekarsansa, qardaş, vaxt tapa bilirsənsə, necə ki, namazı qıldın, get həmçinin dəfn elə. Bu deməsin nə ki, nə oldu, elə namazı qılıb, cənazəni orta qoyub getdilər. Biləsən, sən Allahın bəndələri ilə necə rəftar edirsənsə, səninlə də rəftar olunacaq. Sən qayğı göstərsən, rəhmli olsan, sənə qarşı el olacaqlar. Allah da sənə qarşı rəhmli olacaq, bəndələr də həmçinin. Və həmçinin nə gəlir? Dəvəti icabət eləmək. Qonaq çağırsa, qardaşım, get. Üzrün varsa üzrxahlıq eləyəcəksən, lakin belə bekarsansa, get, demə, yox, gəlmirəm, həvəsim yoxdur. Xüsusən toya çağırırsa. Oruçsansa, inciməyəcəksə, get, dua elə. Amma iştirak elə, o başa biraz oturub gələsən. Yox, əgər fikirləşsən, bir də nəsə ağına pis zəng gələr, niyə gəlmədi və niyə yemir, orucu açacaqsan. Amma gedib iştirak etməyin lazımdır. Xüsusən əgər toya çağırıbsa. Və sonuncu da nə oldu? Asqıranda yarhamukallah demək. Əgər asqırıb elhamdülillah desə, yəni Allah həmd olsun desə, sən deyirsən ki, yarhamukallah, Allah sənə rəhm eləsin, vacibdir. Eşitdin, dedi, elhamdülillah, yarhamukallah demək sənə vacibdir. Bu hamıya aiddir. Elə ki, məclisdə bir nəfər asqırdı. Hamı deməlidir, yarhamukallah. Onlar hamısı müsəlmanın haqlarındandır. Sən müsəlman qardaşlarınla necə olacaqsansa, səninlə də elə rəftar olunacaq. Həm Allah təala səninlə elə rəftar edəcək, həm də bəndələri.